Satira, yumor insan mənəviyyatının, insan şəxsiyyətinin mizan tərəzisində ən ağır gələn bariz göstəricidir. Yumor vasitəsilə, satira vasitəsilə insanın hansı iç dünyaya sahib olduğu, hansı dünya görüşə sahib olduğu açıq aydın görünür. Yumordan əbəs yerə, satiradan əbəs yerə söz açmadıq əzizlərimiz. Bugün Xəzərin sahilində çox maraqlı bir insan qonaqdır. Ümid edirəm ki, heç bir yerə ekrandan ayrılmayaraq məhz bu maraqlı qonaqla olan söhbəti sona qədər dinləyəcəksiniz. Niyə? Çünki özünə məxsusluğu ilə seçilən, yanaşma tərzi ilə seçilən yazıçı, satirik və publisist Xeyrəddin Qoca bugün bizim Xəzərin sahilində qonaqdır və Xəzərin sahilində var gəl etdi, dalğaları seyr etdi, Xəzərin ətrini duydu və nəhayət ki, çox çılğın bir adamdır, onu söyləyim ki, və nəhayət ki, bizimlə stolda əyləşdi və söhbətimizə artıq başlaya bilərik. Xeyrəddin Qocanı hamımız tanıyırıq. Sözüzə şax deyən, heç nəyə deməkdən qorxmayan bir yazıçıdır. Bugün də əminəm ki, verilişimiz maraqlı olacaq, söhbətimiz çox səmimi alınacaq. Deməli, ürəyimdə çox sözüm var. Nə qədər çıxış eləmişəm televiziyalarda, orada-burada, bütün sözlərimi deyə bilməmişəm. Görürsən, bu verilişdə bunları deyə biləcəyimmi? Amma güman edirəm ki, bu da mümkün deyil, çünki verilişin həcmi azdır mənim üçün. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. İndi salamlaşaq biz sizinlə. Bayaqdan veriliş öncəsi Xeyrəddin mənim çox maraqlı fikirləri ilə, çox maraqlı yanaşma tərzi ilə bizim əhvalımızı yüksətdi. Və hesab edirəm, Xeyrəddin müəllim, bunu tamaşaçılarımıza da göndərmək lazımdır, bu xoş əhval ruhiyyəni. Əlbəttə, bu belə olacaq. Çünki mən bu verilişin qayəsini bilirəm və sizə də bir telefon zəng vurdum ki, verilişi çox bəyəndim. Yəni, Azərbaycan televiziyalarında bilirsiniz, mən çox dərinə getmək istəmirəm. Bəzi verilişlərə baxmaq mümkündür. Yəni, belə verilişlərə. Bir bədii yükü olan, ədəbi yükü olan, mənəvi yükü olan verilişlərə baxmaq mümkündür. Yoxsa bəzi yüngül verilişlər var ki, insanlar da ondan beziblər, çox narazılıq var, siz yəqin mətbuat oxuyursunuz, şovlar şiddir. Yəni, mən şovya pis baxmıram. Mən şov deyəndə elə buradaca sizə izah edeyim ki, məsələn, maska şovlarına baxıram mən. Tutaq ki, orada mən bir neçə dəfə də bunu demişəm, professor danışır, şovdur. Neçə milyon dollar ora pul xərclənir. Professor danışır, deyir ki, heç kim diyet saxlamasın. Bax, görürsünüz, Azərbaycan televiziyonlarının hamısında deyirlər ki, diyet saxlayın, ağırlayın filanlə. O deyir, heç bir diyet saxlamaq lazım deyil. Mən 40 ildir professor işləyirəm və çoxlu kitablar yazmışam. Diyet saxlamaq insan bədəninə böyük ziyan vurur. Əgər siz 120 kilosunuzsa, çalışın yağlı ət yeyib, 2-3 kilo olmayasınız. Elə heç olmasa orada ya da oradan aşağı az yiyəsiniz, oradan aşağı düşəsiniz. Yoxsa o diyet saxlamaqla insanlar xəstəliyə tutar. 120 kilo, 60 kilo düşsə, deməkdir, o insan ölüb. Xeyrəddin bəy, elə insan mənəvi diyeti saxlamalıdır amma. Mütləq. Bəlli çərçivəyə özünü sığışdırmalıdır, mənəvi cəhətdən. Çünki o nöqsanlardan uzaq olmalıdır. Müəyyən etik qaydalara uyğun olmayan bir sıra hərəkətləri etməməlidir və siz satiriklər, siz yumaristlər də məhz insanların o əndazədən çıxmış hissələrini dietoloq olaraq, düzdür, dieta qidaya aid olan bir elmdir. Yəni, bu mənada siz də o çərçivədən artıq əndazəni silməyə çalışan insanlarsınız və bunu da qarşı tərəfə aşılayan insanlardansınız. Çalışır ona. Xeyrəddin Qoca deyir ki, mən gülüş dolu əsərlərimi ona görə yazmıram ki, hamı oxusun, desin, gülsün. Mən bu əsərləri ona görə yazıram ki, mənim marallarım özlərini görürsünlər və özləri haqqında düşünsünlər. Niyə marallar? Kimdir bu marallar? Və görürlərmi bu marallar? Üç sualı birdən verdim, biləsiniz. Bilirsiniz, siz bilirsiniz ki, Əbdürrəhim bəy Haqverdiyevin maralları deyirlər. Əbdürrəhim bəy Haqverdiyevin marallar əsəri olmayıb. Elə bir şey olmayıb. Onun tiplər də marallar adlandırılıbdır o vaxtı. Marallar. Haqvi yazışının marallar adlanıb, ayrı-ayrı tiplər haqqında hekayələr yazıldı və bunların cəmlə marallar deyirdilər. İndi bu, mən yazdıqlarımda mənim marallarımdır, yəni mənim tiplərimdir. Biz, əlbəttə, bunları yazmaqla heç vaxtı cəmiyyəti tərbiyə eləmək mümkün deyil. Siz bilirsiniz ki, yazılarla, bədii ədəbiyyatla cəmiyyət tərbiyə olunmur. Amma kiməsə təsir etmək fikrindəyik.
kimisə düşündürmək istəyirik. İstəyirik kimsə ibrət dərsi götürsün. Bax, ona görə yazırıq. Məsələn, mən həmişə deyirəm, deyirəm ki, mən Məhkuzada niyə yazıb? Haqverdiyev niyə yazıb? Mirzə Cəlil niyə yazıb? Mən də ona görə yazıb. Amma bu marallar özlərini o yerdə görürlərmi və özlərinə o payı götürürlərmi? Məsələn, burada da onlar gördüklərini bir yüzə vermirlər, amma özləri də gülürlər. Görürlər, eləmi? Deməli, özləri özlərini gülürlər. Onu geri gəlmişəm, bir misal gətirmişsə, deməli, onlar Səddin jurnalı bıraxılanda, gəlin mən Məhkuzadə yazıları hazırlayıb, rəngli jurnal, şəkillər filan, aparıb, Naxçıvanda bir ziyalıya göstərib. Çox ziyalı bir adam imiş, deyib ki, oxu gör, nə tərkirdi, oxuyub deyib, çox gözəldi. Mən ömründə belə yazılar oxumamışam, belə rəngli şəkillər görməmişəm, nə gözəldi, amma bunu çap eləmək olmaz. Deyib, niyə? Deyib, çünki bizim misalmanı tərifləmək lazımdır. Siz burada hamısını tənqid yazmışsınız, biz tərifi sevirik. Sonra ikinci bir ziyalıya göstərib, o da elə deyib. Çox belə baxıb, ürəyə gedib ki, belə şey mən görməmişəm, filan-filan, amma çap eləmək olmaz, ayıbdır. Siz bu misalmanları tənqid eləmişsiniz. Bizdə tərifi sevmək var, bilirsiniz. Bizim bu müsəlmançılıqda bu var. Biz də bunu görürük, bilirik. Ona görə də istəyirik ki, biraz da dərindən baxsınlar ki, bu çox da yaxşı şey deyil. Hamıya bu sualı verirəm, Xəzər onun üçün nədir? Bugünkü qonağım daha açıq danışan adamdır. Görəsən, Xəzər onun üçün nədir? Maraqlıdır. Biz Xəzər haqqında heç danışmadıq, Xəzərin sahilindəyik. Və siz Xəzərin sahilində siz var, gəl etdiniz. Mən Xəzəri ilə buradan görürəm, şüşədən görürəm, pəncərədən görürəm. Xəzər nəyin kimi mənim üçün? Güman edirəm ki, Xəzər bütün Azərbaycan üçün Allahın verdiyi böyük nemətdir. Mən də Xəzəri çox sevirəm. Hərdən onun sahillərində gəlirəm, düşünürəm. Və demək olar ki, Xəzər məni yaşadır. Əlbəttə, Xəzəri hamımız bağlayıq, vətənə torpağımız bağlayıq. Biz belə insanları başqa görə ola da bilməz. Elə yazılarımız da ona xidmət eləməlidir. Xəzər bugün Xeyrəddin Qoca üçün nə verir? Bugünə qədər də, bu saada qədər də Xeyrəddin Qoca Xəzərə sahilinə gedib, Xəzəri izləyib, onlara hansısa hisslər bəxş edib, təlatümə gələn Xəzəri də müşahidə edib, həzin Xəzəri də müşahidə edib. Amma bugün Xəzər bizim Xəzərdir. Bugün Xəzər Xeyrəddin Qocanla Lider televiziyasının tamaşaçılarının Xəzəridir. Və bugün Xeyrəddin Qoca bu Xəzərin sahilində özünü necə hiss eləyir? Çox yaxşı, çox yaxşı hiss eləyirəm və Xəzər əlbəttə insana ruh verir. Biz Azərbaycanlıların böyük bir xoşbəxtliyidir ki, biz Xəzərin sahilində yaşayırıq. Bu həqiqətdir. Bir var, bədii söz deyəsən, nəsə boğazdan yuxarı sözlər deyəsən. Bu həqiqətdir, mənim ürəyimdən gələn sözlərdir. Allah bu Xəzəri bizə elə bir peşkəş eləyib. Yoxsa burada yaşamaq peşədə çətin olardı. Peşədə bura Ərəbistan köyləri kim olardı, bilmirəm. Amma Xəzər bu qədər Bakını gözəlləşdirir. Amma Xeyrəddin bəy, var elə insanlar ki, onlar ümumiyyətlə nəinki Xəzəri dənizi sevmir, söylürlər ki, sonsuzluğa aparır, ürəyimi sıxır, mənə xoş deyil, fərq eləmir o Xəzərdir ya qeyri Xəzərdir, yaxud başqa dənizdir. Amma var insan ki, deyir o, mən onunla fikirləşirəm, düşünürəm, hətta onun mənə nə dediyini də bilirəm. Bizim bir verişimizin qonağı oldu Paşa Qəlbi Nur, o belə söylədi ki, Xəzərin mənə, mən ondan nə arzulamışam, onu mənə verib. Hətta bu dərəcədə Xəzəri ilahiləşdirənlər var. Amma adam, insanlar da var ki, o qədər önəm vermir. Yəni, bir varlıq olaraq, təbii varlıq olaraq, qiymətli varlıq olaraq görür. Amma mənəvi varlıq olaraq ona öz ruhunu bağlamır. Ola bilər. Xeyrəddin Qoca isə, biz belə tanıyırıq onu, adekvat fikirləri olan, hər şeyi çılpaqlığı ilə deyən və müəyyən mənada şax deməyə bacaran. Bilirsiniz, insanlar bəzəkdürəli sözlərdən yorulublar. Həm televiziyalarda, həm məruzələrdə, həm danışıqlarda. Bilirsiniz, insan başa düşəcəyi tərzdə, xalqın dilində danışmaq lazımdır və yazmaq lazımdır. Bu iş asan deyil. Siz bilirsiniz ki, bu asan deyil. Bilirsiniz, xalq başqa şeylər istəyir. Xalq həqiqəti istəyir. Məsələn, mən bu yaşda indi, daha qocalmışıq da gördüyünüz kimi, mən durum xalqa nəsə yalan danışım. Xeyrəddin Qocanı həmişə belə görmüşük. Çılğın, sözü üzə deyən, elə qeym tərzində də həmişə bu rənglərə üstünlük verib. İnsan bəzəkdürləri sevmir, insanlar həqiqəti axtarırlar və bilirsiniz, xalq dilində danışmağı bacarmaq lazımdır. Siz görürsünüz, saatdan da bəzən televiziyada bir şəxs danışır.
Ama bir söz demir. Tutaq ki, onun dediği sözleri 10 dakika bitirmek olardı. Ya 5 dakika bitirmek olardı. Lazımdır cemaatin, insanların başa düştüğü dildə danışsın. Ümumiyyətlə, Xeyrəddin bəy, sözün kəsərli olması için, yəni istədiyinə çatmağın için, buna daha tez nail olmağın için necə yanaşma lazımdır? Vallahi bu yanaşmaqla deyil. Burada mütləq dünya görüşü yüksək olmalıdır. Burada yazı pozu qabiliyyəti olmalıdır. Burada satiri ruh olmalıdır. Ümumiyyətlə, ruh olmalıdır ədəbiyyatçıda. Sonra nə deyim sizə? Çox şeylər tələb olunur. Yəni bayaq dediyim kimi xalq dilində yazmaq lazımdır. Nöqtə vergül nə qədər yerində olmalıdır. Heç mümkün deyil ki, bir söz o bir sözdən qabağa ya arxaya keçsin. Cəsarət olmalıdır. Sən özün nümunə olmalısan. Həyatda başqa cür yazılır, başqa cür mümkün deyil. Cəsarət nədən qaynaqlanmalıdır? Cəsarət qaynaqlanır sənin həyatda təmizliyindən. Cəsarət qaynaqlanır sən sözü əgər deyə bilirsənsə, hər adam söz deyə bilməz axı. Çünki o özü o adam deyil. O adam deyilsə, o sözü deyə bilməz. Deməli, sən mütləq özün çalışmalısan. Biz demirik ki, biz nümunəyi hamıdan yaxşıyıq. Yox, belə deyil. Yəni ki, bizim də səhvlərimiz var. Amma elə o səhvlər bağışlanan səhvlərdir. Yəni, sən mütləq söz demək, mənəvi haqqın olmalı söz deməyə. Sən dediyin sözün mənəvi yükü olmalıdır. Bədii yükü olmalıdır, ədəbi yükü olmalıdır, mənası olmalıdır. Yoxsa boş-boş, mən yazmışdım, mən yomarı ona görə yazmıram ki, oxuyub gülsünlər. Həm də ona görə yazıram ki, ibrət götürsünlər. Xeyrəddin Qoca əlinə qələm alıb, bu böyük məsuliyyəti öz çiyinlərində daşıyan bir ziyalıdır. Xeyrəddin Qoca cəmiyyətin eybəcərliklərini görə bilib, onu yaza bilən və bu cəsarəti özündə tapan bir ziyalıdır. Və hər zaman ziyalı cəmiyyətin görən gözü, duyan qulağı olur və onu yetərincə duydurmağa və haykırmağa yəni hər zaman özündə güc tapan bir insandır. Xeyrəddin Qocanı bugün nə təəccübləndirir, nə güldürür, nə təəssüfləndirir? Birinci axırıncıdan başlayaq. Çox şey təəssüfləndirir. Bax, məsələn, Sabir nə deyirdi Mirzə Rəhbər Sabir? Onlar mənim ustadım olub da, bilirsiniz, müəllimim olublar, biz onlardan öyrənmişik. Deyir, qarışıqdır millətin istedadı. Bu qarışıqdır millətin istedadı deyəndə o çalıb oxumağı nəzərdə tutmur. Bayaq dediyim ki, o şorları nəzərdə tutmur. Millətdə həmişə, millətin içində, yaqın ki, başqa millətlərə də məhsusdur, ancaq bizə məhsus deyil, çox qarşı fikirlər var, indi də var. Siz, məsələn, görürsünüz ki, biz çıxır, yenə deyirəm, danışır, amma danışa bilmir. Heç lazımsız sözlər danışır, mənasız danışır, heç kimə qulaq asmaq istəmir. Və yaxud bir-bir başqa bir pis hərəkət edir. Aləm qarışır bir-birinə, bilirsiniz. Yəni, insanların hərəkətlərinə görə ayrı-ayrı insanların da ayrı-ayrı səhvləri olur. Həm də böyük və kişi səhvləri olur. Bu qarışıqlığın nəticəsində yaranır bu satiralar, yazılar, pozular. Bu məni təəssüfləndirir. Çox təəssüfləndirir. Çünki aydın məsələdir, onu da anlayıram ki, cəmiyyətdə hər şey düz ola bilməz. Mümkün də deyil. Belə bir fikirdə də biz deyilik. Ki, güya biz yazmaqla nəsə düzələcək. Hətta mənim bir yazım var, dedim ki, gəlin mən Məhkuzada Sabir Haqverdiyev yazdılar, nəyə düzəldə bildilər. Hətta mən onu da demişəm vaxtı ilə ki, yazılarımda var ki, 100 ildə bizim bir kostyumumuz dəyişib. Yəni, paltarımız dəyişib. Bəzilərimizin qafaları elə olduğu kimi qalıb. Yəni, 100 ildə bəzi fikirlər, bəzi hərəkətlər dəyişməyib. Bax, bu məni təəccübləndirir. Nə təəccübləndirir? Eyni ilə, həmin şeylər də həm də məni təəccübləndirir. Ən çox təəccübləndirən odur. Xeyrəddin Qoca üçün boş zaman yoxsa boşa keçən zaman? Zaman anlamı. Düzün deyim sizə, mən zamanımın çox boş keçən vaxtları olub. Həmişə təəccüblənmişəm. Bəlkə də bu bilməməzlikdən olub, təcrübəsizlikdən olub. Zaman hər şey həll eləyir. Çox səbirsiz olmuşuq həyatda, bəzən çox əsəbi olmuşuq, bəzən gücümüz çatmayan müharibəyə dırnaq arası girişmək istəmişik ki, nəyəsə həll edək. Amma görmüşük ki, bu mümkün deyil. Amma zamanla hər şey mümkün olub. Tutaq ki, mən indi Xeyri kitabında, 16 kitab təxminən, bir 6 tamaşaran, minlərlə satıran müəllifiyyəm da, düzdür mü? Amma mən fikirləşəm ki, bu mində biridir. Mən daha çox iş görə bilərdim. Həmişə də baxıram,
belə çıxış eləyənləri televizor orada burada ibrət götürürəm ki, bax düz deyirlər bunlar. Əgər o boş keçən vaxtlar olmasaydı, əgər belə biz unutmasaydı həyatın gələcəyini. Yəni insan bilirsiniz də hara gedir axırı. Daha çox iş görə bilərdik. Məsuliyyətim həmişə olub. Buna baxmayaraq o boş keçən vaxtları mən özümə bağışlaya bilmirəm. Olub, belə olub. Belə bir məşhur fraza var. Dünyanı dəyişdirmək istəyirsənsə, birinci özündən başla. Özünü dəyişdir. İnsanın ən böyük qalibiyyəti onun özünün özünə olan qalibiyyətidir. Bəl, bəl. Yəni, bu hər kəsə nəsib olan bir şey deyil. İnsan yalnız öz-özü ilə mücadilə aparanda çox çətinlik çəkir və əksər hallarda da məğlub olur. Mən sizə deyim ki, mən özümə qarşı çox tənqidi yanaşıram. Necə insanlara qarşı? Özdən mən özümə qarşı çox qəddarcasına yanaşıram. Heç cür bağışlaya bilməm ki, mən bu səhvi niyə elədim? Bu belədir. Yəni, məsələn, fikirləşirəm ki, bəlkə mən bu millətin nümayəndəsi olmasaydım, indi milləti qoşmaya, millət yüksək demişə, bəlkə mən burada yaşamasaydım və ya başqa bir millətdən olsaydım, bu səhvi heç mən etməzdim. Niyə elə düşünürsünüz? Elə düşünürəm. Çünki, bilirsin, ya, məsələn, o səhvi ki, mən eləyirəm, məsələn, eləmişəm həyatda. Fikirləşirəm ki, bu, axı, bu mənim nə savadıma uyğun deyil, nə ailəmə uyğun deyil, məsələn də, cəmiyyətə uyğun deyil, tutaq ki, tutduğum mövqəyə uyğun deyil, təhsilmə uyğun deyil. Bunu necə etmək olardaq mən etdim? Belə şeylə olur. Yəni, və onda mən özümə çox qəddarcasına yanaşıram və özüm çox danlayıram. Özümdən də yazmışam geri gələndə. Bəli. Özünü maral gözündə görmüşsünüz. Yəni ki, belə, yəni səhvlər, həyatda insanların səhvləri olur. Mən də bunu boynuma götürəm. Yox, mən deyim, mən aydan arzusundan duruyam, bu mümkün olan şey deyil. Xeyrətin bəy, ümumiyyətlə, hər bir kəs, istər yaradıcı adamlardan, istər bəstəkar olsun, istər şair olsun, fərq etməz. Hər bir kəs, hətta aktyor belə, özündən bir parça mütləq yaratdığı nəyəsə qoyur. Ya mahnıya, ya şeirə, ya obraza və s. Xeyrətin qoca satirikdir və özündə yetərincə səhvi görən adamdır. Özünü necə təsvir edir? Yəni, bax, olurmu ki, yazdığı hər bir misrada satirə nöqtəyi nəzərindən yanaşır. Hər bir sətirdə özünü haradasa bir xatırladır, andırır. Yox, hər bir sətirdə olmur o. Müəyyən yazılar var ki, orada öz ürəyimi qatıram ora, əlbəttə. Və bütün əslində hamısında mən varam yazılarım. Bütün yazılarımda nə qədər satirə yazmış, hamısında varam. Çünki bunlar mənim fikirlərimdir. Bunlar başqalarında bu fikirlər mümkün deyil olsun. Olsaydı yazardılar, ya deyərdilər. Məsələn, burada mənə yazılar, mənə aiddir. Ona görə Nizami Cəfərov, bizim professor, mənim çox hörmət elədiyim akademik, o kitabım haqqında yazı yazarkən, bu kitab haqqında yazı yazarkən biz bizə bənzərik. Deyir ki, Xeyrəddin Qocada Mirzə Gəlirdən də, Haqverdiyevdən də, Sabirdən də, Zorşenkovdan da hamısına satirlərdən nəsə var. Amma bunlara baxmayaraq Xeyrəddin Qoca bütün yazılarında özüdür. Yəni, öz üslubundur. Bir dəfə bir televiziyada çıxış eləyəndə mən dedim ki, mən gəlim, mən məqbuzada kimi yazsam, qələmi yerə qoyaram. Hamı təəccüb elədi. Bu nə danışır? Gəlim, mən məqbuzada bəyənmir, yoxsa nə dedim? Yox, siz anlamadınız. Gəlim, mən məqbuzada kimi yazsam, mən birinci lazım deyiləm. Çünki gəlim, mən məqbuzada var. İkinci, mənim öz üslubum, öz yolum var. Bilirsiniz, gəlim, mən məqbuzada biz öyrənmişik. O, bulaqdan su içmişik. Amma mənim özüm olmalıyam. Gəlin, mən məqsadı olurla, onda mən kiməm? Başa düşdürüz. Onu demək istəyirəm ki, mən bunu izah eləmək, bilməm, izah eləyə bildim, yoxsa yox. Yəni, gəlin, mən məqsadı böyük bir dahidir, Sabir böyük bir dahidir. Amma mən də mən olmalıyam da. O zaman yazırdı, mən bu zaman yazıram. O zaman neyiblərini yazırdı, mən bu zaman neyiblərini yazıram. Sizin bir sıra 6 tamaşa dediniz ki, səhnələşdirilib, bir sıra tamaşalarınızı izləmişik. Ən çox, təbii ki, əsərlər, tamaşalar, bütün bunu işlənən ifadədir ki, hamı öz balası kimi qiymət verir, heç birini heç birindən seçmir. Amma bugün biz sizin çox qiymət verdiyiniz bir tamaşa haqqında istərdik ki, siz özünüz deyəsiniz, siz özünüz danışasınız və ondan da bir fraqment tamaşaçılarımıza göstərək. Ən çox nə sizi, hansı sizə əzizdir? Hər ənin öz payı tamaşası. 2001-ci ildə, 2002-ci ildə Akademi Milli Dram Teatrında qoyulub tamaşa və mən tamaşadan danışmışdan əvvəl onu deməliyəm sizə ki, bayaq
ayrılıqda söhbət edəndə dedim ki, əbədi xoşbəxtlik olmur. Bəli. Xoşbəxt anlar olur. Bir neçə an olur, bir neçə gün ola bilər, bir neçə ay ola bilər. İnsan əbədi xoşbəxt ola bilmir. Məsələn, mən ona görə özümü bəzən xoşbəxt yazıcı hesab eləyirəm ki, mən nə istəmişəm, onu yazmışam. Və nəyi istəmişəm, onu yazmışam. Və bəzən oturub fikirləşəndə düşünürəm ki, görürsən təzə mövzu olacaq, yəni toxunmadığım mövzu qalmayıb cəmiyyətdə. Toxunmadığım tənqidi mövzu qalmayıb. O cəhətdən xoşbəxtəm. O cümlədən o tamaşanı qoyanda da mən fikirləşdim ki, kəş o tamaşa bir gün gedəydi akademi teatrına. Düzdür, 4 il getdi sonra. Mən dedim, bir gün getsin iki olmasa. Bircə gün. O mənim üçün xoşbəxtlik idi. Niyə bir gün? Yox, dedim, yəni mən demədim ancaq bir gün gəyir. Yəni bir gün də geçsə mənim üçün xoşbəxtlik idi. Çünki orada hər şey demişəm. Məsələn, mən indi o əsəri versələr ki, bura əlavələrlə, bir sətir də əlavə eləyə bilmərəm. Cəmiyyətdə nə qədər eybəcərlik var, o tamaşada var. Ona bir də baxmağınızı xahiş eləyərəm. Ey əhl-i məclis! Mənim çox dərdim var. Gülmürsən, bari gülmürsən. Gülən adama, cəmağa biraz belə qeyri-ciddi adam kimi baxır. Bəs ciddi adam kimə deyirlər? Ciddi adam? Hə. Deməli, qaşlarını biraz qaldıran. Belə, ha? Gözlərini güngülvarı bərəldən. Addımlarını asla-asla atan. Ha, belə, ha. Bir də sifətində heç bir mənim olmayan adam. Elə bir dəfə neydi ki, bu adam dör, ölüdür də. Sən özünü ciddi aparan adama, ölü deyirsən. Yox, həyatda ciddiliyi oynayan adama deyirəm, ölü. Sənin dilindən belə çıxır ki, ətrafımızda ölülər çoxdur. Hə? Yox, ay qardaş, dərdi çox qulaq verənsə yox, görmürsən? Ətrafımızda fırlanıb hər şeyi körləyirlər. Yəni, o tamaşada hər şey var. Bu da məni yaşadır. Yəni, o tamaşa, bu da yenə deyirəm, təkrar edirəm ki, desələr ki, bir sətir əlavə eləyə bilməyəcəm. O qədər, nə qədər ki, eyblər görmüşəm, nə qədər ki, kitablar yazmışam, hamısı orada var. Ona görə onun bir gün belə getməsi mənim üçün xoşbəxtlik idi. Xeyrəddin bəy, nə qədər az yüksəkdən uçsan, o qədər az əzilərsən. Bəli, insan, maksimalist insanlar, daha çox yüksəkliklərə baxan insanlar həyatda, məcazi mənada deyirəm, həyatda daha çox büdürüyüb yıxılırlar və onların dizləri daha çox qanıyır. Bu mənada Xeyrəddin Qoca həyatdan nə istədi, nə istəyir, çatmadığı, istəyib də çatmadığı, nə var ki, bugün də onun arzusundadır? O adamlar bilirsiniz, yıxılırlar ki, o fəzalara düşünürlər, böyük işlər fikirləşirlər, iddialıdırlar. Onlar yıxılırlar çünki onların qabiliyyətləri o qədər deyil. Yəni, arzuları qədər deyil, istədikləri qədər deyil. Qabiliyyətləri olmadıqları üçün də mütləq ola bildirəməlidir və bunu hamı bilsin. Qaldı mənə, mən heç vaxt iddialı adam olmadım. Amma həyatdan istədiyim isə, həyatdan istədiyim çox şey var. Ya, o demək deyil ki, o yüksək iddialardayam. Həyatdan mən çox şey istəyirəm, bu məsələn, mində biri olmayıb həyatda. Mən görür, istədiklərim olmayıb, heç vaxt olmayıb. Amma həm də bəzi şeylər olub. Tutaq ki, mən özümü ifadə eləyə bilmişəm cəmiyyətə. Bilirsiniz... Bəli, sizin bəlli imzanız var, üslubunuz var. Bəli, yəni bir insan kimi də, bir insanda bir şəxsiyyət olmalıdır, bilirsiniz. Ən dəhşətli şey də bizdə şəxsiyyət axtarmaqdır. Siz bilirsiniz, şəxsiyyət barmaqla sayılan bir şeydir. Hər az bunun şəxsiyyət olmaz. Ən dəhşətli, ən çətin məsələ odur bu saat, axtarırıq biz onu. Amma... Bəzi şeyləri deyə bilmişik, yaza bilmişik, yəni o ürək boşaltmaq üçün deyilik. Bu, birisi müharibədir mənim nəzərimdə. Bu, mübarizədir. Bu, olmalıdır. Yoxsa yaşamaq adam ürək partlayıb ölər. Bilirsiniz, yəni bunları etmək lazım idi. Görünür, bunu mən üzərimi götürmüşəm. Sonra o mən sözündən də bayaq sizə dedim, çalışıram mən deyim, yəni ağzımdan çıxır.
Bu mən deməklərdən hiç hoşum gəlmir. İnsanlar bəzən özündən çox danışırlar. Mən də bunu sevmirəm. Gözü yerə mən deməyə məcbur oldum çünki cümlə belə tələb eləyir. Yəni bu mən sözünü çalışam az işlədim. Amma siz mənə sual verdiniz ki, mənim özüm haqqında danışım. Mən də bu mən sözünü çox işlətdim. Deməli bəzi şeyləri deyə bilmişəm. Amma istəklərim çox olub. Mən heç nəyi düzəldə bilməmişəm. Bayaq dedim axı, əvvəllər mən elə bilirdim ki, nəyəsə yazsam düzələcək. Görsən, düzəlmir. Sonra da ədəbiyyatda oxudum, tənqidçilərin yazılarını oxudum. Ömür boyu oxuduqlarımdan bildirimlərindən bu məlum oldu ki, ədəbiyyat heç nəyi düzəltmir cəmiyyətdə. Ədəbiyyat kiməsə bir-iki nəfərə təsir edə bilər. Əgər o varsa, mənim yazılarımda, o təsir qüvvəsi varsa, hə, mən ona sevinirəm. Mən kitablarınız bizim masamızın üstündədir və çox maraqlı kitablardır. Hər birini mən vərəqlədim verişə hazırlaşarkən, həyatı proseslərin axtarışında. Axarında, yəni axarında, bəli. Bu isə məqalələr, sənədlər, bəli. Yəni bu sizin ömür yolunuzu özündə əks etdirən bir kitabdır. Və bir sıra, yəni bax bu kitabların hər biri. Amma bu marağıma səbəb oldu. Bunu biraz mən başqa bir rəngdə qatdım Xeyrəddin bəy. Xeyrəddin Qocanın Gülüşü. Əvvəla bu kitabın çox balaca olmağı. Onun nəticəsi var orada, yazılıb orada girişdə. Ya çatdıra bilməmişsiniz bəlkə. Deməli girişdə niyə yazılıb? O axırıncı cümlələrdə var orada girişdə ki, o onu hamı oxuması üçündür. Yəni cibə qoyub uçaqda gedirsən, xarici ölkə yol gedirsən. Aydın, mən onda buna başqa bir rəng qatıram ki, yəni gülüş o qədər incə, o qədər disert kimi zərif bir şeydir ki, o elə balaca və kiçik olmalıdır. Axı siz görürsünüz, mən həm böyük kitablarımda, həm də balaca kitablarda gülüş çox azdır. Bir səhifə olur, ya da yarım səhifə olur. Uzun uzadı heç kim oxumaq istəmir. Bax, başdan deyirəm, bütün yazıçılara da aiddir. Bütün uzun uzadı heç kim oxumaq istəmir. Hamı əsəblər o dərəcədə deyil ki, indi. O zamanı deyil ki, uzun uzadı cəmanı. Heç adam bir qəzet məqaləsi o qutara bilmirəm mələ başdan. Ona görə qısa və konkret yazmaq lazımdır. Nə demək istəyirsən, sözü deyil. Yəni, uzun uzadı yazın, məsələn, başlayır ki, səhər günəş çıxdı, dan yeri ağardı, nə bilin, nə oldu. Sonra başlayır ki, günorta belə oldu, hava küləkli oldu, axşam qaranlılaşdı, məlumdur da, bunlar hamı bilir də. Bundan sonra başlayır ki, filan hadisə, o hadisəyə çatana qədər 20 vərəq yazır. O yazıları oxuyan yoxdur. Özüm də kitabı oxuyanda bir-iki abzası oxuyuram, hər hansı bir roman olsun, kitab olsun, bir-iki abzası oxuyuram. Dilim dolaşdısa, əgər orada şirin dil yoxsa, əsli Azərbaycan, Azəri təmiz dil yoxsa, dilim dolaşdısa, mən o kitabı atıram kənara. Hansı ki, bəlkə də dəyərli romandır, dəyərli bir kitabdır. Amma yazısı yoxdur, dili yoxdur adamın. Onda mən onu oxuya bilmirəm. Xeyrəddin müəllim kitabının əlyazmalarını nəşriyyata çap üçün təqdim edəndə direktora deyir, bu kitabı oxuyacaqlar, direktor, indi kitab oxuyan var. Xeyrəddin müəllim də deyir, düz deyirsən, valla, heç mən də özüm öz kitabımı oxumuram. Yəqin bunu gülmək üçün deyir. Amma soruşum görüm kitaba və öz kitabına münasibəti necədir? Bir sualma istərdim cavab alam ki, niyə indi kitab oxunmur? Fərq etmir, onun üslubundan fərq etmir, onun... Valla, mən elə səbəbinin birincisini dedim. Bax, bir dəfə televiziyada çıxış eləyəndə dedim ki, oxumayan yaxşı eləyim, oxumur. İndi də təkrar eləyirəm. Niyə? Çünki kimsə traktorçu olmalıdır, kimsə ayaqqabı dikən olmalıdır, kimsə divar əhləməlidir. Siz görürsünüz, yazıçıların çoxsa çıxır, hamısı şikayətlərin ki, kitab oxumurlar. Bala, mən indi gündə bir kitab yazacağım, sən də bunu oxumalısan. Yaza bilmirəm daha, nəyini oxuyacaqsın. Yəni, yaxşı yazılan kitab hamı tərəfindən oxunur. Bunu deyirəm sizə. Yadınıza gəlir Əlbala Hacızadənin əsərləri. Bəli, itkin gəlir. Milyon tirajda, bəli, mən də oxuyurdum onu məktəb illərində. Hətta bir dəfə bizim rəhmətli Heydər Əliyev rayona gedib, deyib, nəyiniz çatmır cəmaata? Cəmaat öz qayğılarından demir, deyib, bu kitab bizdə çatmır. Bir kitab var, cırıq-cırıq olub, bu oxuyur ona verir, oxuyur buna verir. Biz istəyir də bu kitab təzdən çap olunsun. Sonra o kitab çox böyük tirajdan çap olundu. Yəni, biz o vaxtı hamı oxuyur. Əlbala Hacızadən. Və Əlbala Hacızadən bəri İtkin Gəlin əsəri, məsələn. Əfsanəsiz illər, biri də var idi. Ayrılığın sonu yoxmuş. Siz də oxumusunuz, görürsünüz, mən də oxumuşam. Amma mənim kitabımı hamı oxuyumu baxıq. Xeyrəddin Qocanın, bəli, elə siz mənə qabaqladınız. Mən elə sizə sual verəcəkdim ki, Xeyrəddin Qocanın kitabları oxunur mu, oxumursa, niyə oxunmur? İndi gələk, mən özümü tərifləyəm, amma tərifləməyəcəm. Bir dən cümlə deyəcəm. Mənə deyirlər ki, sən kitabı kimə verirsən, kimə verirəm, onu nəsil oxuyur olmamısın. Mütləq o kitabı onunla alıb oxuyurlar. O kiməsə deyir, onları da alıb oxuyurlar. Məsələn, mən kitabını oxumamaqdan heç vaxt qorxmuram. Çünki mən cəmiyyətdəki eybəcərlilərdən yazıram.
çatmamazlıqdan yazdım da xalqın ürəyindən tikan çıxarır. Bunu oxuyurlar mütləq. Amma mən deyim, yox, mən yaxşı yazıram, bunu mən deyə bilməyəcəm sizə. Sadəcə onu oxuyurlar mən kitablarımı. Xeyrəddin müəllim yazıları dərc olunandan sonra əlyazmalarını cırıb atır. Soruşurlar ki, əlyazmalarını niyə saxlamırsan? Yazıcı cavab verir. Mən dahi deyiləm ki, bu dünyadan köçəndən sonra desinlər ki, bunlar filan kəsin əlyazmalarıdır. Xeyrəddin qoca özünü əlyazmalarının ondan sonra da qalacağı qədər bugün özünü sağ ikən dahi hesab eləyirmi? Bilirsiniz, mənim arxivim var, Ədəbiyyat İnsan arxivimdir, bütün o yazılarım, minlərlə yazılarım, kitablarım, tamaşalarım, səs yazılarım hamısı arxivdədir. Mənə orada arxivin sədri dedi ki, rəisi dedi ki, bəs siz niyə əl yazmaları verməmsiniz? Dedim, mən əl yazmalarım çap olunan kimi cırıb atıram. Makulaturadır da, kimə lazımdır. Çünki mən dedim, dahi deyiləm ki, əl yazmalarımı saxlayayım. Doğrudan da mən bilirəm ki, mən dahi deyiləm, heç dahi də olmayacam heç zaman. Ona görə də əl yazmalarımı saxlamıram, vəssalam. Sadəcə çap olundu da, mən ehtiyac yoxdur, o artıq yüşdür. Nəyə lazım mən onu saxlayayım? Xeyrəddin bəy, sənin arxanca gülsələr, üzülmə. Amma arxanca ağlasalar, üzül. Razısınız bu fikirlər? Baxın, nə cür gülürlər. Gülmək var, gülmək var da. Arxanca gülsələr. Əslində, mən bunun tərsini normal qəbul edərəm. Tərsini? Tərsini. Arxanca ağlasalar, üzülmə. Çünki arxanca ağlayan sənin həsrətini çəkən var. Amma arxanca gülsələr, üzül. Bunun əksi normaldır. Baxır, gülmək nə gül? Adam göstərir, deyə bilərlər ki, bu yaxşı yazışıdır, gülmüsəyərlər. Baxır, adamı ələ salıb gülə bilərlər. Baxır, gülüşə. Yəni, baxır, hansı gülüşə? Xeyrəddin qoca yetərincə tanınmış simadır, yazardır, imzadır. Xeyrəddin qoca yolla gedəndə, yəqin ki, ona yaxınlaşanlar, onu tanıyanlar, ona fikir bildirənlər var. İlk emosiya necə olur? Mənim emosiya. Yox, sizə olan emosiyanı, siz cəmaatdan o impulsi necə alırsınız? Çox yaxşı. Baya təsəvvür edin, mən bu televiziyalarda bir 40 ildir, təxminən 30 ildir. Bütün, bəzi verilişlər var ki, sonra getmədim, getmək istəmədim, xoşuma gəlmədi, belə filan. Amma televiziyalarda məni insanlar tanıyırlar. Heç tanımadığım adamlar, uzaq rayonlardan gəlmiş, Şuşədə mənə rastlaşırlar. Və hətta bu barədə mən 5-25-ci gəzisdə məqalə də yazmışam ki, bu mənə bəsdir. Yəni, bu məhəbbət mənə bəsdir. Bu sevgi mənə bəsdir. Onlar bilsin, nələr deyirlər mən haqqımda. Üzümə deyirlər. Mən emosiya, belə heç bir emosiya ola bilməm. Mən onları çox yaxşı qəbul edirəm. Sadə insanlardır. Məsələn, danışdığım düz sözü üçün mənə təşəkkür edirlər. Deyirlər, siz çıxış elədiniz, heç kim belə danışmır, düz danışırsınız, nə bilmə. Bu da mənə xoşuma gəlir. Tərifi sevmirəm çox. Sonra indi qocanan vaxtı belə başa düşürəm ki, hərdən tərif də lazımdır. Yəni, mən bunu zarafatla dedim sizə. Yəni, birisi insanı bir dəfə tərifləyərlər, 2 dəfə, 3 dəfə, 5 dəfə tərifləyəndən sonra insan öz-özünə deyək ki, bu mənə ələ salıb. Yəni ki, amma sadəcə olaraq ayrı-ayrı insanlar mənə rast gəlir. Məsələn, hər gün ən aşağısı 5-10 nəfər rast gəlir. Bir gün bura gəlincən 4 nəfər rast gəlir. Yəni, bir çox qəribədir ki, onlar öz fikirlərini bildirirlər. Məsələn, mən çox insanları sevirəm, öz fikirlərimi küçədə onlara bildirə bilmirəm. Yazışı da gözəl yazıb, məsələn, dramaturq da gözəl bir əsər yazıb. Çox xoşuma gəlib, amma onları mən küçədə deyənmirəm, ayrılıqda ikimiz olanda deyirəm. Məsələn, tamaşaya baxırıq bir yerdə və ya tarzıca bir ziyafətdəyik, onda deyirəm, mən sizin əsərinizə baxdım, doğrudan yaxşıdır, belə filan. Və sizin yadınıza gəlir, mən sizə bayaq onu yadınıza saldım, deyəndim, mən sizə zəng vurdum, verişi bəyəndiyim üçün. Niyə bəyəndim verişi? Heç olmasa bugün bir saat ki, burada mən danışıram, yəqin ki, bunun içində 2-3 cümlə bir kimsə xoşuna gələ bilər. Bir saat namusu gəlməyəcək, bilirəm. Amma 2-3 cümlə kimsə xoşuna gələ bilər. Məsələn, mənim 2003-cü ildə Respublika sarayında bir konsertim olub. Satira gecəsi, ilk dəfə Azərbaycanda belə şey olmamışdı. Musiqi bəzəkdə üstəlik, afişalarda belə gedirdi. Onun adı belə idi. Bilirəm, səsim xoşunuza gəlməyəcək. Təsəvvür edəm, burada var, o kitabda var, bilirsiniz, afişası da var orada, şəkili var. Bilirəm, səsim xoşunuza gəlməyəcək. Bu nə deməkdir? Siz bilirsiniz ki, o vaxtı Haqverdiyevində, Gəlinin də, Sabirin də yazdıqları, dedikləri mühasirlərinin xoşuna gəlməyib. Sonradan biz onu anlamışıq, başa düşmüşük ki, onlar kimlərdir, dahilərdir.
anlamışam bunları. Onun için ben yazdım ki, bilirim sesim hoşunuza gelmeyecek. Çünkü orada çoklu tənqid, satirə var idi. Hekayələr oxuyurdu aktyorlar. Gözəl bir gecə oldu. Salon tam dolu idi. Tam dolu idi. Çok 12 qəzet yazdım bu barədə. Və axırda qəzetlərin biri də yazdı ki, deyirsən xalq qəzeti idi. Səsin xoşumuza gəldi. Bilirsin, belə şeylər var. Çox tanınmışlarla ünsiyyətdə olub. Söz adamıdır. Əlbəttə ki, yazı poz adamları ilə onun da maraqlı hadisələri var. Soruşum görüm, kimlər haqqında daha maraqlı hadisələri bilir? Hər halda maraqlıdır. Sizin bir sıra tanınmışlarla kuriozlarınız var. Mən dünyasını dəyişən bütün sənətkarlarımıza rəhmət edirəm və digər sənətkarlarımıza isə can sağlığı. Amma rəhmətli Zəlimxan Yaqubla sizin sıxı ünsiyyətiniz var idi. Əlbəttə, yazıçıların hamısıyla mənim münasibətim olub çoxu ilə. Bugün yəqin ki, mən Zəlimxan Yaqubu xatırlasam yaxşı olar. Çünki Zəlimxanla mənim aramda 8 gün fərq var idi. Allah rəhmət eləsin, böyük şair idi, əsr xalq şairi idi. Bu və bu kimi bir sıra tanımışlarla bağlı maraqlı kuriozlarınızı desəz, bugün bizim də əhvalımıza müsbət təsir bağışlayar. Ona qoyun, birinci Zəlimxanla danışım. O, bizim bu yubileydə də oldu, bizim keçən bir yubiley oldu, 65 illik Muğam mərkəzində. Orada Zəlimxan müəllim özü də gəldi, onu danışdı səhnədən, hamı da çox güldülər. Bir gün Zəlimxan müəllim mənə zəng vurdu, deyir, saat 9 idi təxminən, axşam. Dedi ki, Fəhrəddin, sənlə danışanda yüngülləşirəm, mənə hər saatdə bir dəfə zəng vur. Ürəyim ağrı nəsə, dedi belə filan. Hə, dedim canım, boşca vuranım, zəng vuranım. 9-da danışdıq nəyəsə, 10-da bir də zəng vurdum, yenə danışdıq. 11-də yenə zəng vurdum, yenə danışdıq. 12-də zəng vurdum, yenə danışdıq. 1-də zəng vurdum, səs gəlmədi telefonla. Zəlimxan mənimlə götürməyəndə ailəsi götürürdü, o ailəsi məni tanıyır. Fikirləşdim ki, yatıblar da, ya da ki, ya dəhşətli bir hadisə baş verir yəqin. Zəlimxan da biraz xəstə idi. Dedim, yəqin nəsə bir hadisə baş verir, aparırlar Zəlimxana yəqin harasa, xəstəxana əzada. İnanın ki, çox pis oldum, məhv oldum demək olar. Sabahdan yatmadım da. Yəni, axırıncı danışığınız gecə saat 12 olur. 12 olur, hə. Yəni, bu insan yatmadı. Bəli, bəli. Yəni, mən də fikirləşdim ki, bəlkə yatmış olar filan. Yox, dedi, yox, bəlkə bir hadisə olur, evdə işim götürmür telefonu. Bəlkə onunla rahat oldum. Səhər 9 zamanı zəng vurdum, Zəlimxan müəllim özü götürdü. Dedim, Zəlimxan, hələ sağsan. Birisi rəqli güldü. Əlbəttə, mən onu istəyən adam oldum, amma bilirdi mən zarafatımı və mən bütün zarafatlarımı qəbul edirdi. Və o da gəldi onu mənim göbləyində, o Buğam mərkəzində danışdı və çox hamının da xoşuna gəldi. Və axırda bir söz işlədi ki, bunu, bu zarafatı ancaq Xeyrəddin Qoca edə bilərdi mənlə. Rəhmətli Hüseyin Arif, tanımışlardan kimsə Hüseyin Arif, onun atasını soruşandakı necədir? Unutdum kiməsə soruşduğunu. Hüseyin Arif soruşur ki, atan nətərdir, deyir ki, yaman xəstədir, biraz özünü narahat hiss edir. Gözləyib ki, Hüseyin Arif buna desin ki, fikir eləmə, keçib gedər, düzələr. Deyirsən Allah, ölüb eləyəndə xəbər eləyərsən, birdən bilmərəm, yasına gələ bilər. Bəli, oldu belə şeylər, Hüseyin Arif də çox edir şeylər. Bir də Habil Əliyə də vardı, siz bilirsiniz. Mən də Habil Məlimdən çox yaxın idim, ondan çox yazmışam. Və həyatdan getməmişdən qabaq da tez-tez danışırdıq telefonda. Hər dəfə də məni güldürürdü. Çox məni güldürüb. Bir gün deməli yeri gəlmişsən sizə deyim, Habil müəllimə dedim ki, Habil müəllim, siz bir veriliş var idi mənim haqqımda. Dediniz ki, o təkrar olanda sizə deyim. Bu gecə saat 12 yarısında təkrar olacaq. İmkanınız olsa baxın. Habil müəllim dedi ki, yox, sən mənə 12 yarısında zəng elə. Dedim, Habil müəllim, bəlkə yatmış oldunuz, yorğun oldunuz. Ya, mən 12 yaşında sizi narahat eləmək istəmirəm. Evdə kim varsa bir adama deyin, Şərqi xanım da, yoldaşı var. Hamısı olan oğlu da mən tanıyır, ailəsi də. Biz həm də bir həm yerliyik. Yerli pərəst deyiləm, amma elə insanlar üçün həyatımı verərəm. Böyük insan idi, çox zəkalı adam idi, böyük də sənətkar idi. Dedim ki, evdə bir adama deyin, bir yerə qeyd eləsin. Da bir də mən sizi narahat eləməyin, da gecə vaxtı. Deyir, valla evdə elə etibarlı bir adam yoxdur. Yəni, hər dəfə məni belə bir şeylərlə güldürür. Mən Habil müəllim haqqında elə şeylə bilirəm ki, məsələn, onlar heç bir kitabda, dəftərdə yoxdur. Habil müəllim haqqında bilirsiniz, yazıblar, kitablar yazıblar. Əjdər Or yazıb, Habil Əliyevin lətifələri var. Amma bunlardan başqa yüzlərlə heç kimin bilmədiyi, mən də çünki biz kimi söhbət zamanı bunları deyib, çox şeylər mən bilirəm Habil müəllim haqqında. Yəni, bunlar, məsələn, mən onları daha zəkalı adamlar hesab edirəm. Əlbəttə, biz elə verilişimizin öncəsinə qayıdırıq ki, insanın şəxsiyyəti, insanın mənəviyyatı onun yumor hissi ilə, onun satirası ilə, baş verən və verəcəklərə, vermişlərə yanaşma tərzi ilə ölçülür. Mənəviyyatın bariz göstəricisi məhz budur.
Hiss edirəm ki, ürəyi doludur. Özü kitablarına gözücü daha tez-tez baxır. Yəqin ki, yazdığı nədənsə danışmaq istəyir. Bunu hiss edirəm. Və Xeyrəddin bəy, əlbəttə bir şairdən onun şeirini, misralarını rica edə bilərik, ruhumuzu dinləndirə bilərik. Və bir yazıçıdan hansısa qəhrəmanı haqqında bir fikir söyləyə bilərik ki, onun gələcəyi haqqında və yaxud keçmişi haqqında. Siz satirikdən isə biz kiçicik bir hekayə istəyərdik. Mən bilirəm ki, ürəyiniz doludur, çünki siz onları söyləmək istəyirsiniz və verilişimizin artıq işarə edirlər ki, sonudur. Mən bəzi hekayələrimi danışmaq istəyirdim veriliş boyu, amma bu alınmadı vaxt azlığından. Amma qoy, heç olmasa birini danışım. Deməli, iki dilənçi olur. Bunlar şad xürrəm yaşayırlar. Dilənilər o pullanda yaşayırlar. Bir gün padşah ölür. Dilənçi biri deyir ki, mən gedirəm, quş uçurdurlar. Padşah olmaq istəyirəm. Bəlkə quş mənə çiynimə qondu. Obrisi dilənçi deyir ki, getmə. Dilənçidən padşah olmaz. Deyir, yox, gedirəm. Deyir ki, sən də məndən gəlir, getmir. Deyir ki, sən ağılsızam sana, səndən patça olmaz. Gedir, meydanda quşları qurunur o kininə. Cəmaat deyir, quş səhv edir. Dirənkin kininə qurunur, olmaz. İkinci dəfə uçurdular, yenə gələb o kininə qurunur. Cəmaat deyir, yox, quş yenə səhv edir. Gəlin, bir də uçurdaq. Bir də uçurdular, quşları bunlar təzdən üçüncü dəfə kininə qurunanda deyirlər, alacımız yoxdur, bunu qoya patça. Qoyurlar patça, bir gün obrisi dirən ki, gəlir ki, görüm dostum necə patçalıq edir. Gəlir sarayın qabağına, bunu buraxmırlar, deyir, olmaz, dilənki ara, patışa ara, səni biz ora buraxa bilmərik. Nəyəsə, bu kör başman çıxır gedir dilənkiliyinin dalı ilə, illər keçir, patışalı qutarır, vaxtı qutarır. Patışa gəlir bundan sonra ki, sən niyə gəlmədin bir dəfə ki, görək, mən necə patışalıq edirəm, sən necə yoldaşsan axı, biz axı sənlə bir yerdə pul qazanmışıq, körə qazanmışıq. Deyirək ki, gəldim, sarayın qabağında məni buraxmadılar, atlar bayraq. Çıxdım sən o pəncərənin qabında böyük kinar ağacı vardı. Düz onun başına çıxdım, qışqırdım, bağırdım ki, dostum, qardaşım, gəlmişəm. Deyirsən, mənə heç bir görmədin. Düşdüm kör peşmən, qayıtdım dala. Deyir, ay, bədbax, mən patişa olanda heç o boyda kinarı görməmişim. Sən haradan görmədin? Təsəvvür edirsin. Həqiqətən də belədir. Təşəkkür edirəm mən sizə, Xeyrəddin bəy. Sizlə keçirdiyimiz bu an, bu zaman bizə doğrudan da pozitiv, xoş təsir bağışladı. Ümid edirəm ki, bu tamaşaçılarımızı da sirayət etdi. Əzlərimiz, mən gülüş dolu əsərlərimi ona görə yazmıram ki, yazdığımı oxusunlar, deyir bugünkü qəhrəmanım. Mən yazıram ki, marallarım məhz özlərini orada görsünlər, oxusunlar və öz səhvlərini anlasınlar. Satirik yazıçı Xeyrəddin Qoca bugün Xəzərin sahilində bizimlə idi. Görüşmək ümidi ilə Allah amanında.